dəfə müxtəlif idman federasiyalarının rəsmi saytlarına virtual səfər etdik. Qarşımıza çıxanları sizinlə bölüşürük. Başlayaq Azərbaycan Futbol Federasiyaları Asosiasiyasından. Dünən günortaya olan vəziyyət belədir. Manşetdə əsas xəbər kimi 4-cü İslam Həmrəyliyi oyunlarında U23 millimizin dünən keçirdiyi oyun anons edilib. Digər xəbərlər isə mayın 5-nə təsadüf eləyir. Ümumiyyətlə, federasiyanın rəsmi saytı aktivlik baxımından ofsayda düşməyib. Bu da təqdirə layiq haldır. Bura Azərbaycan Güləş Federasiyasının rəsmi saytıdır. Xəbərlər bölümündə ən son xəbər elə dünənki tarixdə paylaşılıb. Xəbərdə deyilir ki, Avropa ikincisi olan sərbəst güləşçilərimiz vətənə qayıdıb. Ümumiyyətlə, saytın əməkdaşları xəbər yenilənməsinə xüsusi diqqətlə yanaşırlar. Bir sözlə, Güləş Federasiyası rahatlıqla rəqib saytların kürəyini yerə vurmağı bacarır. İndi isə gəlin, Azərbaycan Respublikası Stolüstü Tenis Federasiyasının rəsmi saytına nəzər yetirək. Xəbərlər bölümündə ən son xəbər aprelin 21-i və 24-nə təsadüf eləyir. Hələ apreldə ilişib qalan stolüstü tenisçilərin rəsmi saytı medallı, kuboklu, raketkalı, toplu fotolarla göz qamaşdırır. Azərbaycan Voleybol Federasiyasının rəsmi saytına baxmaq istəsək də, səhifə hazırlanır yazısını görüb topu əlimizdən yerə qoyduq. Bura isə Azərbaycan Atçılıq Federasiyasıdır. İki son xəbərin paylaşılma intervalına fikir verin. 4 aprel və 8 may. Saytın xəbərləri də federasiyanın atları kimi maniyələri aşaraq tullanma bacarığına sahibdir. Azərbaycan Atletika Federasiyasının rəsmi saytında da qonaq olduq. Bizi beynəlxalq yarışlarda təmsil edən idmançıların fotoları göz oxşuyur. Media bölməsinə gəldikdə isə ayaqlarımız yerdən üzüldü. Ən son xəbər 2015-ci ilə təsadüf eləyir. Deyirəm, Hayli İbrahimov Efiopiyadan bura qədər gəlib çıxıb qızıl medalla bizi sevindirə bilirsə, sayt əməkdaşları burdan bura belə passiv qalmamalı, o cür atletlərin fədakarlığından güc alıb sürəti artırmalıdır. Azərbaycan Şahmat Federasiyasının rəsmi saytı kimi chess.az göstərilsə də, bu sayta daxil olmaq olmur. Əvəzində, federasiyanın rəsmi saytı kimi təqdim olunan azerichess.az web səhifəsinə daxil oluruq. Burada isə xəbərlər yeni olsa da, yazıların yarı rus, yarı Azərbaycan dilində paylaşılması müəmmalıdır. Üstəlik, şahmat sözündəki h hərfinin x hərfi ilə əvəz edilməsi onu göstərir ki, saytı rus dilli admin işlədir. Deyirəm, Şəhriyar Məmmədiyarov, Teymur Rəcəbov, mərhum Vüqar Həşimov kimi peşəkarlarla dünyaya səs sal, dünya isə federasiyanın rəsmi saytına daxil olmaq istəyəndə belə nəticə ilə qarşılaşsın. Saytın vəziyyəti bizi əməlli başlı mat elədi.